Milli Paralimpiya Komitəsinin növbədən kənar ümumi yığıncağı keçirilib. Tədbirdə ötən il ərzində görülən işlər barədə hesabat İlqar Rəhimovun Paralimpiya Komitəsi prezidentliyindən öz arzusu ilə istefası, eləcə də komitənin nizamnaməsinə dəyişikliyin edilməsi və rəhbər orqanının formalaşdırılması kimi məsələlərə baxılıb. Nazir komitənin sabiq prezident İlqar Rəhimova gələcək fəaliyyətində uğurlar arzu edib. Səsvermənin nəticələrinə əsasən Hidayət Abdullayev komitənin yeni prezidenti İlham Zəkiyev və Fuad Hacıyev, vitse prezidentlər Jalə Əhmədova və Ramilə Mahmudova isə idarə heyətinin üzvləri seçiliblər. Hidayət Abdullayev göstərilən etimada görə minnətdarlığını bildirib.